kadar insan, uşaq kalıp susuz. Dünən gecə Türkiyədən Gürcüstana buraxılmayan vətəndaşlar etirazlarını bildirib. Belə ki, vətəndaşlar Gürcüstan və Türkiyə sərhədində çətinliklə üzləşdiklərini, Azərbaycan tərəfindən isə heç bir xəbər çıxmamasından şikayətlənib. Sərnişinlər belə getsə, koronavirustan yox, ac, sus və əlverişsiz hava şəraitindən öləcəklərini bildirib. Qeyd edək ki, sərnişinlər arasında yaşlılar və körpə uşaqlar da yer alıb. Vətəndaşlar Azərbaycan səfirliyindən təxliyə edilmələrini tələb etsələr də, səs çıxmadığını, sadəcə yubadıldıqlarını da qeyd edib. Sadəcə bizim sizdən istəyimiz, biz sizdən ev eşi istəmirik, biz sizdən sadəcə bizi təxliyə edin, Azərbaycanımıza keçək. Başqa bir şey için istəmirik. Bir tane otobüs ola, ben sizinle razı olurum. Burada 1000 tane otobüs var ya. Arkadaşım bu nasıl bir şey ya? Siz kimle danışırsınız? Türk səfirliyi. Ne o səfirliyi? Azərbaycan səfirliyi. Azərbaycan ne deyirlər? Ne dedi? Sorğalı. Ne deyir? Sorğalı. Kapattı. Azərbaycan səfiri. Məzələnir. Başa düşdü o məzələni. Ne deyir de? Sən heç bıraxmırlar. Sən cəng eləməzdən vicdan tutka boyu. Adın soyadın soruşdunuz. Kim idi o səfirlikdən? Çocukları çıktık o görsün. Çölde yağış yağdığı için hamımız girmiş 3-4 tane avtobusun içine sığınmışız. 3 avtobusdan da bir avtobusa yığılır. Perişan durumda yok da yani ki. Bize bir kömek edeceksiniz yoksa yok, biz işimizi millete kalmışız, biz buradayız. 3 avtobus var burada. İçerisi uşaq, koca, büyük. Siz kimsiniz, adınız soyadınız nedir? Bize zahmet olmasa deyin. Kimdi? Şimdi səfir de yığılmışdı. Haran səfiri? Biz, siz kim idiniz? Adınız, soyadınız nədir? Camil Lətfov. Bəli? Camil Lətfov. Camil Lətfov. Tamir Lətfov. Çox gözəl. İndi bu, nə qədər gözləyə biz burada? Nə? Pərişan oldu, emin edin burada yox. Nə qədər gözləyəcək? Rəsmən milləti, uşaqlar xəstə olur burada. Sonra da keçəndə deyəcəksiniz ki, filan ölkənin vətəndaşları xəstə oldu, belə oldu. Bu olacaq da, bu yağışda, suda. Qalası deyil ki. Azərbaycan... Yox, Türkiyədə işləyən, oxuyan, nə bilim, qonaq gedən. İndi evlərini geri qayıda bilmir. Sizcə bu qərəzlidir də, yəni gəçsən. Bəncə də, pasaportumu alıb, bəni Türk oraya qədər keçirmişsə, orada Gürcüstan alıb. Niyə? Azərbaycan talimat vermişmiş, mənim vətəndaşlarımı alma. Aynen bu şekilde de söyledi. Şimdi de geldik, Türk bırakmıyor. Gürcü bırakıyor, şimdi de Türk bırakmıyor. Sonradan görülen tedbirler neticesinde bir neçə saat önce Azerbaycan'a daxil olan vatandaşlar hansı çetinliklerle geldiklerinden danışıb. Çok zorluklar çektik. Yani ben özüm tek gelirdim aslında. Yolun yarısında tek kaldım. Gürcistan. Sınırda, Türkiye'de sınırda kaldım. 3 kere gittim oraya. Ondan bırakmadılar beni. Geçebilmersen deyir. Saat aslında ben seher teyzeden kim oradayım. Kim deyirdi bunu? Hansı saat tarafı? Saat 3'de. Yani hamile geldim ben deyiler. Sadece olarak ben 3 defa geçtim ki belki şansımı sınayım. Ama olmadı. 3 keresinde de beni geri gönderdiler. Ondan sonra Türkiye'de bırakmadı. Türkiye bizi dışarı çıkardı. 3 avtobus dolu geldi. Arkamızda da bir polis, kabağımda da bir polis geldi. Türkiye'de. Seyrette kaldım. Ama yine de Allah'a şükürler olsun ki vicdana geldiler. Giriyete geldiler, yardım ettiler. Bıraktılar. Çok sağ olsunlar, minnettarım. Şüphesiz ki biz Allah'ın izniyle geldik. Allah'ın emriyle geldi, Allah'ın köməyiyle. İlk baştan da mən kısa deyirəm, bütün bu xeyrxah işte bize kömək olanı, yardım edənlərin hamısına təşəkkürümüzü bildirdik. Allah razı olsun. Metro şirkətindən de, bütün şirkətlərdən de Allah hamısından razı olsun. Həm millətimizdən, həm devletimizdən, həm şoförlərimizdən, bütün cəmi bütün şoförlərimizin de Allah üstündə dursun.